Qoşulmama Hərəkatının Ailə Qadın Komitələrinin Bakıda keçirilən qadınların hüquqlarının inkişaf etdirilməsi və səlahiyyətlərinin artırılması mövzusunda konfransı öz işinə yekun vurdu. Konfransda Qoşulmama Hərəkatına üzv ölkələrlə yanaşı 8 beynəlxalq təşkilat, həmçinin Rusiya, Meksika, Uruguay və Türkiyədən olan xüsusi qonaqlar da iştirak etdilər. Tədbirdə Qoşulmama Hərəkatına üzv ölkələri təmsil edən nüfuzlu vəzifələrə sahib xanımlar qadınların cəmiyyətdəki rolu, onların inkişaf perspektivləri barədə fikir mübadiləsi apardılar. First of all, I want to really thank the government of Azerbaijan for organizing. Azərbaycan hökumətinə belə möhtəşəm konfransa ev sahibliyi etdiyi üçün təşəkkür edirəm. İlk dəfədir ki, Qoşulmama Hərəkatı ölkələri qadın hüquqları üçün toplanır. 120-dən çox ölkəni təmsil edən nüfuzlu qadınları Bakıya yığmaq kiçik bir iş deyil. Bu aspektdən sizi təbrik edirəm. Biz burada həmkarlarımızla təcrübə mübadiləsi aparmağa gəlmişik. Zimbabwe üçün də başqaları ilə bərabər işləmək və onlardan öyrənmək üçün əla fürsətdir. It is a blend of the East and the West. So it is an Islamic state, but a modern Islamic state. Bakı şərqlə qərbin qarışığı olan şəhərdir. Dövlət İslam dövlətidir, amma müasir İslam dövlətidir. Digər İslam ölkələrinin izləməli olduğu yaxşı bir nümunədir. Bu konfrans Bakıda keçirildiyi üçün çox məmnunam. Çünki bura məhz bu cür tədbirlərin əsl yeridir. Bu, Qoşulmama Hərəkatında qadınlar qrupunun başlanğıcıdır. İndiyə qədər belə bir qrup olmayıb. Qoşulmama Hərəkatı özü uzun illərdir ki, mövcuddur. Onun tərkibində qadınların rolu minimum idi. İndi isə rolumuz artır. Doğrudur, çox sayda maniyələr, çağırışlar var. Amma əgər bir araya gəlsək, fikir mübadiləsi aparsaq, bu böyük fərq yaradır. Ona görə bu böyük imkandır. Ümid edirəm ki, bu kiçik təşəbbüs gələcəkdə böyük hərəkata çevriləcək. It is my great privilege to be here and I'm very honored. Burada olmaq mənim üçün böyük imtiyazdır. Azərbaycan hökumətinin nümayəndə heyəti kimi məni bura dəvət etməsi də mənim üçün şərəfdir. Bir çox şey öyrəndim, bir sıra mövzular üzrə panellərdə iştirak etdim. Bu, qadına qarşı zorakılıqdan tutmuş onun gələcəyinə dair, qadınların gələcəyinin yaxşılaşdırılmasında görülə biləcək işlərdə həqiqətən də bizə kömək edəcək. İclaslarda çox vacib, bizim kimi üçüncü dünya ölkələri üçün çox vacib tövsiyələr oldu. Biz hələ də inkişaf etməkdəyik, ona görə də bu tövsiyələr bizə kömək edir. Buradan bir çox sualın cavabını öyrənə bilərik. Qeyd edək ki, konfrans çərçivəsində Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradovanın Özbəkistan Başnazirinin müavini Züleyxa Maxamova ilə görüşü baş tutdu. Komitə sədri tədbirin bu platforma üzrə təsisatlanma üçün vacib təşəbbüs olduğunu diqqətə çatdırdı. Züleyxa Maxamova isə Qoşulmama Hərəkatı çərçivəsində baş tutan nüfuzlu tədbirdə tərəfdaşlıqdan məmnunluğunu bildirdi. Bahar Muradova həmçinin İSESCO-nun Sosial və Humanitar Elmlər Departamentinin direktoru Ramata Almami Mbaye ilə iki tərəfli görüş keçirdi. Bahar Muradova İSESCO ilə ölkəmiz arasında əlaqələrin gücləndirilməsi istiqamətində səylər göstərilməsinin vacibliyini qeyd etdi. Ramata Almami Mbaye isə öz növbəsində müharibədən zərər çəkmiş qadınlara dəstək, onların sülh quruculuğu prosesində iştirakı, həmçinin uşaq hüquqlarının qorunmasına dair proqram ətrafında İSESCO-nun Azərbaycan ilə əməkdaşlığı genişləndirməkdə maraqlı olduğunu bildirdi. Konfransın yekun bəyanaməsində Azərbaycanın Qoşulmama Hərəkatının Qadınlar Platformasının yaradılması təklifi dəstəkləndi. Konfrans iştirakçıları həmçinin qonaqpərvərliyə və Qoşulmama Hərəkatının qadınların hüquqlarının təşviqi üzrə ilk konfransına ev sahibliyi etdiyinə görə Azərbaycan hökumətinə minnətdarlıqlarını bildirdilər.